Rusiyada prokuror Yekaterinburqdakı Azərbaycan diasporunun keçmiş rəhbəri Şahin Şıxlinski və oğlu Mütvallı Şıxlinski üçün 9 il həbs cəzası istəyib. Qaynar Info Modernaza istinadən xəbər verir ki, Yekaterinburq-Kirov rayon məhkəməsində yekun çıxış zamanı prokuror Azərbaycan diasporunun keçmiş lideri Şahin Şıxlinski və oğlu Mütvallı üçün daha uzun müddətli cəza istəyib. Ata və oğul Şıxlinski Rusiya Federasiyası Cinayət Məcəlləsinin 318-ci maddəsinin ikinci hissəsi olan dövlət məmuruna qarşı sağlamlıq üçün təhlükəli zorakılıq tətbiq etmə maddəsi ilə ittiham olunurlar. Prokuror Böyük Şıxlinski üçün 9 il, Kiçik Şıxlinski üçün isə ümumi cəza çəkmə koloniyasında 9 il cəza istəyib deyə məhkəmədən bildirilib. Xatırladaq ki, 1 iyul 2025-ci il tarixində axşam diaspor lideri Şahin Şıxlinski və oğlu Mütvallı Şıxlinski onlara məxsus Baku Plaza Ticarət Mərkəzinin yaxınlığında xüsusi təyinatlılar tərəfindən saxlanılıb. Həmin ilin 16 iyulunda Mütvallı Şıxlinski Lenin rayon məhkəməsində həbs edilib, atası isə Moskvaya qaçaraq Azərbaycan səfirliyinin ərazisində gizlənib. 2 avqustda Şahin Şıxlinski səfirliyi tərk edərək təhlükəsizlik qüvvələrinə təslim olub. Basmanlı məhkəməsinin qərarı ilə o da həbs edilib. Bu Şahin Şıxlinski üçün ikinci cəza olacaq. Belə ki, 5 mart 2026-cı ildə Şahin Şıxlinski qətl təşkil etmə ittihamı ilə 22 il müddətinə azadlıqdan məhrum edilib. Məhkəmə onun həmvətənlərinə də hökm oxuyub, onların hamısına da həbs cəzası verilib. Akif Səfərov 21 il, Bəkir Səfərov 10 il, Ayaz Səfərov 20 il, Kamal Səfərov 14 il, Məzahir Səfərov 13 il, Şacaəddin Rəcəbov 14 il.